Mən deyirəm ki, gəlin sərtləşdirək. Mümkün deyil bunun başqa variantı. Sərtləşdirək deyəndə deyirsiniz həkim ki, insanları otelə alıb, orada Azərbaycan həkimi deyir ki, hə nə olsun, mənim ölüm var, onu kimsə... Nə oldu? 100 nəfər gələndə ölümümüz diriləcək. Prikaz verildi, getdi marketlərə. Nə görür, nə görürsünüz orada? Oranın ağzında. Necədir, bu birisi nə demək? Dünya dağılır. Artıq dünya yoxdur, sizin əlinizdən çıxdı. Siz məhdud düşünün, siz məhdud düşünün. Bilirsiniz, Aydın bəy, biraz özünüzü ayırmayın cəmiyyətdən. Bax, burada 3 nəfər qonağımız var, siz onları açıq deyim ki, çox aşağıladınız. Niyə gəlmişsiniz Efra? Bu qədər adamın içində bəlkə koronavirus var, bəlkə mənim özümdə şəkil çəkdirirsiniz. Mən sizə deyim, mənim maskam cibimdə. İndi maskam. Bax, onda mənim yoxluyurlar. Bu bir, ikincisi də... Belə bir qənaət yarandı ki, sizin 200 kvadrat yeni tikildi eviniz var. Ebaydan bağlı maşın gətirmişsiniz. Siyahda çıxdı adı da, yəni siyahda adı çıxdı. Varımdır Zahur bəy, varımdır. Covid-dən də daha möhkəmi gəlir, onun adını mən bilmirəm, amma hazırlaşın ona.